Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz, YouTube kanalımızın üzvləri və yaxud da ümumiyyətlə bizi izləyən yoldaşlar. Növbəti mövzumuz ISO standartı haqqındadır. Bundan öncəki bölmələrdə, videolarda mən qeyd etmişdim təlimlər bölməsində ki, biz standartlar haqqında daha geniş, daha ətraflı məlumat verəcəyik. Və bu qəbildən mövzumuzun, yəni ilk mövzumuzdur, belə deyək, spesifik olaraq standart haqqında, hansısa bir standart haqqında ilk mövzumuzdur. Yəni bugün biz ISO standartı haqqında qısa məlumat, yəni ISO standartı nədir, 9001, ISO 9001 standartı nədir və nəyi əhatə edir, nə üçün bizə lazımdır. Buyuraq görək, 9001 standartı nədən ibarətdir? Gördüyünüz kimi, quality, yəni keyfiyyət idarə etmə standartıdır. Bəzilərimizin bundan bəlkə də haradasa eşitmişik, haradasa məlumatımız var, ISO 9001 standartı haqqında eşitirik. Xüsusən də sosial şəbəkələrdə, hətta radio reklamlarında bəzən istifadə olunur bu. Bəzən deyirlər ki, filan 9001-2015 keyfiyyət sertifikatlı hansısa bir şirkətin adını çəkirlər arxasıyla. Yəni, keyfiyyətə zəmanət verir, keyfiyyətli məhsullar bıraxır. Onu ilk başda qeyd etmək istəyərdim ki, ISO 9001 standartı şirkətin idarə etmə sisteminin, keyfiyyətlə idarə etmə sisteminin standartıdır. Yəni, bu keyfiyyət idarə etmə sisteminin standartıdır. ISO 9001 hansısa məhsulun keyfiyyətinin standartı deyil. Hər bir məhsulun, hər bir spesifik xidmət sahəsinin özünün standartı var. Yəni, ümumi standartlar haqqında mən öncəki bölməmizdə məlumat vermişdim, yəni danışmışdı o barədə standartlar, hansı kateqoriya standartlar var, API, ISO, nə bilim, AZME və digər standartlar haqqında biz qısa da olsa bir məlumat vermişdik. ISO standartının da məhsullara, keyfiyyətinə aid olan müxtəlif seriyaları mövcuddur. Yəni, ISO 22000 qida sənayesində aiddir, yəni digər ISO standartları var ki, spesifik sahələrə aiddir. ISO 9001 isə sırf şirkətin keyfiyyət idarə etmə sisteminin standartıdır. Gəlin görək, standart bizdən nələri tələb edir, standartın tələbləri ilə tanış olacaq, qısa şəkildə hansı bəndlər var, hansı formular var, bizə nə üçün lazımdır. Yeri gəlmişdən, 9001-2015, yəni 2015-ci ildə son versiyası çıxıb, yəni standart yenilənib, zamanın, dövrün, biznesin tələblərinə görə, müxtəlif tələblərə görə, yəni standartlar vaxtaşırı yenilənirlər. Yəni 2015-ci ildə də ISO 9001 standartı yenilənmişdir. Gəlin görə standartın hansı tələbləri mövcuddur. Birinci punkt olaraq standartı açsaz, əgər rastınıza çıxsa, istifadə edərkən ilk 3 bölmədə siz ümumi məlumatlarla rast gələcəksiniz. Yəni, standartın əhatə dairəsi birinci olaraq rast gələcək, əhatə dairəsi. İkinci, normativ istinadlar, yəni standart hansı normativ sənədlərə, normativ əsaslara istinad edir. Üçüncü isə terminlər və anlayışlar. Yəni, standartın içərisində bizə rast gələcək terminlərin izahı. Məsələn, product nə deməkdir, sonra servis nə deməkdir, product məhsul deməkdir, servis və yəni bəzi hallarda məhsul. Yəni, bu kimi sözlərin və birləşmələrin, terminlərin standartda hansı mənalarda istifadə olunduğunu bizə göstərəcək. Dördüncü bənddən başlayaraq artıq standartın tələbləri bizdən tələblər qoyulur ki, yəni şirkətlər o tələbləri tətbiq etsinlər. Bir şey nəzərinizə çatdırım, yəni bu punktlar 1, 2, 3 və 4-dən 10-a qədər bu punktlar hamısı, yəni konkret tələblərdir. Bu punktların içərisində olan digər yarım punktlar, yarım hissələr isə tam şəkildə biz verməmişik. Çünki burada biraz genişdir. Yəni, mən ona görə bunu tam şəkildə geniş, tam izahın, xırdalıqlarını vermək istəmirəm. Çünki bu çox geniş təlim mövzusudur. İstəmirəm, artıq informasiya, artıq məlumat kütləsi sizi yormuş olsun. Yəni, ilkin olaraq məlumatlandırma, yəni ISO standartı nədən ibarətdir, hansı tələbləri var, istəyirəm qısaca o mövzudan, onlardan danışaq. Təşkilat və onun mahiyyətinin anlaşılması. Dörd bəndi təşkilatın mahiyyətindən danışır. Yəni, ISO standartı hər bir şirkətin, təşkilatın mahiyyətinin anlaşılmasını tələb edir.
Çünki ISO standartı, ISO 9001 standartı tək bir şirkət və yaxud da bir kateqoriya, bir biznes sahəsi, bir biznes sahəsi üçün nəzərdə tutulmuyub. ISO standartı çox geniş sahəni əhatə edir. Yəni bundan NASA da istifadə edə bilər, Avropa ölkələrində müxtəlif şirkətlərin belə deyək, müxtəlif hətta nazirliklərin bu standartdan istifadə etdiyi, yəni təcrübədə rast gəlinib. Yəni neft-qaz sahəsində istifadə olunur bu standartlardan, tikinti sahəsində, qida sənayesində, ümumiyyətlə xidmət sahələrində, müxtəlif xidmət sahələrində, dövlət orqanları belə müxtəlif qurumlar bu standartı tətbiq edirlər. Yəni burada bu standart hamı üçün keçərlidir. Yəni hamı bundan istifadə edə bilər. Yəni tələblər o qədər ümumidir ki, yəni o qədər ümumi keyfiyyət sahəsini əhatə edir ki, yəni bu standart hamısının tətbiq oluna bilər. Yəni ona görə də ilk yəni o bəndlərdən birində təşkilatın mahiyyəti deyəndə hər bir standartı tətbiq etmək istəyən təşkilat öz təşkilatının, öz xidmətinin, öz əhatə dairəsini burada əks etdirməlidir və bu mahiyyəti açıqlamalıdır. Sonra burada yəni var təşkilatın mahiyyəti anlaşılması, sonra ehtiyac və tələblər nədən ibarətdir, sonra əhatə dairəsi, yəni scope of work, yəni biznesin scope əhatə dairəsi haralara qədər gedir, yəni hansı bölmələri var, hansı biznes sahələrin, hansı işlərlə məşğuldur, yəni bütün bunlar hamısı tətbiq olunur. Sonra 5-ci bölmədə isə leadership, yəni rəhbərlik, ISO 9001-in bu versiyasında, yəni 2015 versiyasında rəhbərliyin üzərinə çox böyük məsuliyyətlər, çox böyük vəzifələr qoyulub. Yəni öncəkində də var idi leadership, amma bu versiyada leadership daha çox, yəni rəhbərliyə daha çox məsuliyyət. Yəni razılaşaq ki, hər bir qurumun rəhbərliyi yaxşı olarsa, idarə etmə sistemi yaxşı olarsa, onun icraatı və işin görülməsi və nəticələr təbii ki, yaxşı olacaqdır. Ona görə də burada yəni ki 9001 standartında rəhbərlik ümumi, yəni rəhbərlik haqqında anlayış, sonra rəhbərliklərin öhdəlikləri, yəni rəhbərliyin öhdəliyi nədən ibarətdir? Yəni onlar nə etməlidir? Onların vəzifələri nədən ibarətdir? Standart onu müəyyən eləyir və həmin tələblər əsasında da standartın tələbləri əsasında şirkət öz prosedurlarında, rəhbər sənədlərində şirkətin rəhbərliyinin hansı öhdəlikləri götürməlidir və onları necə tətbiq etməlidir, onları mütləq əks etdirməlidir, izah etməlidir ki, yəni bu standartların tətbiqi mükəmməl şəkildə yerinə yetmiş olsun. Sonra siyasət, yəni rəhbərliyin öhdəlikləri siyasətdə, şirkətin siyasətində öz əksini tapmalıdır. Yəni siyasət qısa olaraq deyəndə burada yəni siyasi mənada bizim öyrəşdiyimiz siyasi mənada siyasətdən təbii ki söhbət getmir. Siyasət yəni şirkətin niyyəti, şirkətin öhdəliklər məzmunəsi. Yəni şirkətin niyyəti nədir? Şirkət nə etmək istəyir? Hansı öhdəlikləri öz üzərinə götürür? Normalda yəni bu bir səhifədən ibarət bir sənəddir. Yəni normalda şirkətin hər bir şirkətlər getdiyinizdə rast gəlirsiniz. Yəni çox şirkətlərdə var bu. Girişdə, foyedə məsələn şirkətin siyasəti asılır, rəhbərin imzası ilə və şirkət həmin sahələrdə, yəni siyasət hansı sahəyə aid edilibsə, o sahədə nə işləri görəcək, o barədə öhdəliklər öz əksini tapır. Və bu da şirkətin rəhbərinin təbii ki imzası ilə təsdiqlənir. Sonra isə rollar, məsuliyyət və səlahiyyət mövzusu, yəni mütləq vacibdir. Yəni rolları, kimin hansı rolu, şirkətdə hansı rollar mövcuddur və məsuliyyətlər nədir, yəni kimin nə qədər məsuliyyəti var, hansı işləri görməlidir, onlar müəyyənləşir və təbii ki, məsuliyyətlərin yerinə yetirilməsi üçün lazım olan səlahiyyətlər. Yəni günümüzün ən çox rast gəlinən problemlərindəndir. İşçilərə məsuliyyət verilir, amma səlahiyyət verilmir. Yəni insana silah vermirsən, amma atmağa icazə vermirsən. Yəni eyni mənaya gəlir təxminən. Yəni yemək vermirsən, amma qaşıq verməmsən yeməyə. Yəni səlahiyyət, məsuliyyət anlayışının bir-birindən ayrılmağı, yəni bir-birindən yaxın olmağı bu qədər lazımdır, bu qədər vacibdir. Yəni hər bir işçinin məsuliyyəti varsa, məsuliyyət qədərində də onun icrası üçün səlahiyyət lazımdır. Yəni həmin bölmələrdə də o tələblər spesifik olaraq incələnir və spesifik olaraq çatdırılır. 6-cı bölmə planlaşdırma bölməsidir.
planlaştırma bölmesinde, yani bundan önceki videolarımızda eğer rast geldiyse, izlemişsinizsə, izləməmişsinizsə çox tövsiyə edirəm ki, baxasınız. Çünki PDCA burada da görürsünüz, özünü göstərəcək. Yəni orada biz PDCA modelini izah etmişdik. Plan, Do, Check, Act. Standart, yəni planlaşdırma həmin PDCA-in planning hissəsinə aiddir. Yəni həmin PDCA-da olan planlaşdırma buradadır. Yəni burada nədir? Risklər, imkanları araşdırmaq. Yəni SWOT analysis, mən bunlara zaman-zaman vaxt gəldiyicə, mən bunlara imkan olduğu zaman bunları izah edəcəm. Yəni SWOT analysis nə deməkdir? SWOT analysisin bizə nə xeyri var? Yəni burada əsasən şirkətin biznesində olan risklərin və imkanların araşdırılmasından söhbət gedir. Onlara necə nail olmaq lazımdır? Hansı məqsədlər olmalıdır? Planlaşdırma bölməsində yəni daha geniş mövzular əhatə olunur ki, məsələn, orada məqsədlərin qoyulmasıdır, tədbirlər planıdır, yəni planlaşdırma bölməsində əhatə olunur. Yəni nəticədə PDCA-in planning hissəsi yəni burada göstərilir. Dəstək. Mütləq standartlar üçün bizim bir dəstəyə ehtiyacımız var. Dəstək, dəstəklər nələrdən ibarətdir? Dəstək, yəni şirkətin resursları, hər hansı, yəni insan resursları ola bilər, maddi resurslar ola bilər, infrastruktur ola bilər ki, burada öz əksini tapır. Səriştəlilik, yəni kompetens, hər bir işçinin səriştəlilik səviyyəsi. Çünki səriştəlilik səviyyəsinin yuxarı olması şirkətin fəaliyyətinin dəstəklənməsi deməkdir. Yəni nə qədər çox səriştəli işçi olarsa, bir o qədər şirkətin fəaliyyəti daha professional olar, daha yaxşı olar, daha yaxşı nəticələr verə bilər. Xəbərdar olma, yəni bu awareness-dir, məlumatlı olmaq. Yəni işçilər biliklidirlər və məlumatlı olmalıdırlar. Standartın tələblərindən, digər görülən proseslərdən, şirkətin fəaliyyətində olan proseslərdən xəbərdar olmalıdırlar. Yəni bunlar hamısı dəstək bölməsinə aiddir. Ünsiyyət məsələsidir. Bunları yeri gəldiyicəm biz qeyd edim ki, yəni tez keçirəm bunların üstündən. Bunlar hamısı izah olunacaq ayrı-ayrılıqda. Ünsiyyət, yəni communication. İşçilərin ingiliscə qeyd edirəm, standartlar hansı gəlsə çox vaxt ingiliscə olur standartlar. Yəni hansı bölmə hara oturur onu aydın olsun. Aydın olması məqsədi ilə. Ünsiyyət communication, yəni communication hansı səviyyədə olmalıdır, necə olmalıdır? Standart dəstək bölməsində bunu da bizə deyir. Dəstək də yəni dediyim kimi support burada gedir. Yəni standartın 7-ci punktunun adı supportdur. Sənədləşdirilmiş məlumat, documented information. Yəni, hər bir şirkət bu standartı tətbiq edirsə, onun sənədləşdirilmiş məlumata sahib olmalıdır. Yəni, müəyyən burada tələblər, standartın özünə aid tələblər var burada. Standartın özünün içərisində birbaşa aid olmayan, amma iş prosesinə aid olan sənədləşdirilmiş sənədlər, belə deyə, onlardan məlumatlardan. 8-ci bölmə isə do bölməsidir. Yəni, do dediyim, PDCA-in do-sudur. Yəni, planning. Plan, do, yəni artıq planlaşdırmışıq. Do, yəni icraat bölməsidir, yəni əməliyyat bölməsidir. Əməliyyat planlaması və nəzarət. Yəni artıq biz işləri görürük, o işin görülüşündə, gedişatında nəzarət mexanizmləri, işin görülməsi, icraat mexanizmlərindən söhbət gedir ki, və o sahələrə qoyulan tələblər burada həmin bu bölmədə öz əksini tapır. Sonra icranın dəyərləndirilməsi, bu da checking bölməsinə, yəni PDCA modelində checking bölməsinə aiddir. Yəni checking, PD, plan, do, check, yəni yoxlamaq. Yəni artıq 4-dən 8-ə qədər gördüyümüz işləri 9-cu bölmə bizdən onları necə kontrol etməyi, necə nəzarət etməyi, necə yoxlamağı bizə göstərir. Burada daxili audit, rəhbərliyin baxışı, monitoring, ölçmələr, bütün bunlar hamısı həmin checking bölməsinə aiddir. Sonra isə inkişaf, yəni burada da 10-cu bölmə inkişafdır, uyğunluq və düzəldici tədbirlər, davamlı inkişaf. Yəni bu da PDCA modelində ACT bölməsinə aiddir. Yəni dedik plan, do, check, act. Yəni standartın bölmələrinə baxsaq, yəni plan, do, check, act, yəni PDCA modeli tam şəkildə bizim deyək ki, standartın, ISO 9001 standartının əhatə eləyir. Yəni bu ümumi bəndlərdir, standartın bizdən tələb etdiyi şeylərdir ki, yəni 9001 standartı hər bir şirkət tətbiq etsə, hər bir müəssisə və yaxud da ki, qurumlar bunu tətbiq etsə, müəssisələr tətbiq etsə, onlar bizdən nə tələb eləyir? Yəni nəticə etibarı ilə planlaşdırma, icraat, yoxlama və tədbirlərin görülməsi. Növbəti videolarımızda, yəni OSAS 18001
ISO 14001 standart və spesifikasiyası haqqında məlumat verəcəm mən sizlərə. Sadəcə bir şey qeyd edeyim ki, yəni bu standartların, idarə etmə standartlarında tələblər uyğunluğu var. Bəzi ortaq tələblər var. Məsələn, burada gördüyünüz tələblər 14001-də də bəziləri bundan üst-üstə düşəcək. Və yaxud da bəzi sahələrdə, artıq spesifik sahələrdə şaxələnmələr olacaq. Yəni, ümumilikdə 9001-in tələbləri bunlardan ibarət idi. Yəni, dediyim kimi, növbəti videolarda çalışacaq bu bölmələrdən qaranlıq qalan yerləri. Siz təbii ki, baxsanız, bizə yazsanız, hansı bölmələr daha ehtiyac duyulur, daha yaxşı olar ki, biz sizin tövsiyələrinizlə, sizin tələblərinizlə biz həmin bölmələri ayrıca təlim şəklində sizin diqqətinizə, sizin xidmətinizə çatdıra bilərik. Bu dəfəlik bu qədər. Çox sağ olun, təşəkkür edirəm. Yəni yeni videolarımızda görüşərik. Çox sağ olun.